harada kalmağı düşünürsünüz? Bəs xəstəxanada olan qonşulardan xəbəriniz var mı? Vəziyyət necədir? Yağın olanda siz evin içindəydiniz. Nəsə çıxara bildiniz bu gün? Evə girə bilmisiniz? Biraz taş paltarlardan çıxardım. Qalan heç nə götürüləsidir də yanıqlarınızı. Bu gün girə bildiniz evə. Bəs dünən xilas etmə işinlə necə razı qaldınız? Bilmirəm, mən burada olmadım da getdim məktəbə. Yəni yağın olanda evdə deyildiniz? Yox, evdəydim. Mən özüm tək evdəydim. Siz bax necə xilas elədiniz? Özüm mən düşdüm.